Mən ümumiyyətlə düşünürəm ki, Azərbaycanın yeni media akademiyasına ehtiyac var. Yəni bu təfəkkürə ehtiyac var. Çünki bu dediyimiz həm kütləvi kommunikasiya vasitələri, həm elektron informasiya vasitələri bundan artıq fərqli bir düşüncə, fərqli bir həyat tərzidir bəlkə də. Onlar o cür yaşayırlar artıq. Onlar o cür nəfəs alırlar və onların yaşadığı dildə və biz hələ bilmirik ki, bu sürətlə inkişaf edən kütləvi informasiya, kommunikasiya vasitələri sabah hansı yeni standartlar gətirəcək. Artıq bir dəqiqə videonun həqiqəti anlamında hər şeyi qəbul edən bir nəsil var. Və bu nəslin özünün informasiya almaq, informasiyanı toplamaq kimi bir vərdişləri də var. Bu vərdişi bilən insanlarla peşəkarların bir birləşməsinə də ehtiyac var. Bax, bu məsələ də əslində məni çox narahat edir. Biz indinin özündə də buna hazırlıq, çünki davam edir, müharibə davam edir, informasiya müharibəsi davam edir və açıq deyək ki, istənilən bir məqamdan, istənilən bir hadisədən nəsə çıxartmaq, törətmək və bunu genişləndirmək istəyənlər var. Və unutmayaq ki, ölkəmizdə də düşmənlərlə eyni cür düşünən insanlar da var. Çox təəssüf ki, 5-ci kolonu hələ heç kim ləğv eləməyib Azərbaycanda və var. Və o da fürsətdən təbii ki, istifadə edəcəkdir. Ona görə də bütün hallarda məncə yeni bir dil fikirləşməyə də ehtiyac yoxdur. Mövcud olan dili sadəcə olaraq müasir çalarlarla çatdırmağı bacarmalıq. İndi uzun-uzadı hansısa elmi təhlili və yaxud da məqalə təhlilini kütləyə çatdırmaq lazım deyil. Çünki heç kütlənin ona ehtiyacı da yoxdur. Amma kütləyə lazım olan informasiyanın emosional fonu var. Biz bəzən deyirik ki, hansı dildə və yaxud da hansı tərzdə düşmənlə söhbət edirik. Bəzən elə vasitələr var ki, onların verdiyi təsir, onların verdiyi güc qat-qat gücdə olur. Böyük bir elmi məqalədən və yaxud da əksinə. Biz burada emosional fonu artıra biləcək, emosional bir tərəddüdlər yarada biləcək, ümumiyyətlə bir rəy formalaşdıracaq vasitələrdən tutmuş, təbii ki, birbaşa informasiyanın özünə qədər müraciət eləməli. Sadəcə olaraq dilimiz yaxşı dildir, amma tərzimizi də bir qədər dəyişək. Görüşərik.